Ermənistanın Rus-Armeniya saytının xəbərinə görə, Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərini dəyərləndirib. Zaxarova qərb ölkələrinin və onların nəzarətində olan beynəlxalq strukturlardan verilən qiymətləndirmələri son dərəcə qərəzli hesab edərək qeyd edib ki, qərb Azərbaycanda keçirilən prezident seçkilərinə qarşı son dərəcə qərəzli olmaqla yanaşı, seçki prosesini gözdən salmaq üçün əvvəlcədən düşünülmüş bütün metodlara əl atdı. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova daha sonra vurğulayıb ki, Rusiya tərəfi Azərbaycanda seçkilərin uğurla keçirilməsini alqışlayır və Azərbaycanla müttəfiqliyin və strateji tərəfdaşlığın daha da möhkəmləndirilməsinə, beynəlxalq və regional məsələlər üzrə fəal birgə işə, o cümlədən üç tərəfli sazişlərin bütün kompleksinin yüksək səviyyədə həyata keçirilməsinə sadiqdir. O cümlədən də Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasına, deyə Zaxarova qeyd edib.